Daha yaxşı gələcək üçün. Bu, Azərbaycan investisiya şirkəti olan Sinerji Qrupun devizidir. Sinerji Qrup həm də Azərbaycanın ilk professional velosiped yığmasının sponsorudur. Qələbənin tərkibi belə olacaq. 6 təcrübəli və beynəlxalq səviyyəli komanda yoldaşları ilə birləşən gənc və istedadlı Azərbaycanlı velosipedçilər, idman direktoru kimi iki keçmiş pro velosipedçilər, keçmiş UCI prezidenti Patin oğlu və komandanın baş məşqçi David McQuaid'in böyük həvəsi. Azərbaycan üçün əsas məqsədimiz kifayət qədər xal toplamaqla gələn ilki olimpiyadaya vəsiqə qazanmaq olacaq. Bununla yanaşı təbii ki, bizim yerli masştabda da məqsədlərimiz var. İlk öncə Azərbaycan turu və Avropa oyunları. Azərbaycanlıların Rio Olimpiadasına daha çox ümid etdikləri Maksim Averindir. O, keçmiş SSR idmançısı Aleksandrın oğludur. Maksim Avropa oyunlarında şose velosipedi üzrə qələbə üçün yarışacaq. Turnirdə yarışmaq və ona hazırlaşmaq asan olmayacaq. Köhnə şəhərin daşlı küçələrində pedal itələmək isə çox maraqlı alınacaq. Eyni zamanda da çox çətin olacaq, çünki ilin bu fəslində Bakıda 40 dərəcə istilik olur və güclü küləklər əsir. 19 yaşlı Elgün Əlizadə və digər gənc azərbaycanlı atletlərə kömək məqsədi ilə komandaya 2 təcrübəli velosipedçi dəvət olunub. Lissabonda başlayan 2001 dünya çempionatlarının bürünc medalçısı Sloveniyalı Andrey Hautman və Miguel Indurain və Bradley Wiggins kimi idmançılarla komanda yoldaşı olmuş Britaniyalı Jeremy Hunt. Elgün kimi 19 yaşlı gənc idmançılarla tanış olduqda ona dünya səviyyəli velosipedi öyrətmək məcburiyyətində qalırsan. Belə gəncləri qorumaq, qayğısına qalmaq və onlarla dost olmaq lazımdır. Velosipedçilik layihəsi Azərbaycanda 2 ildir ki, yaranıb və əsas məqsəd idmanın bu növünü Qafqaz ölkəsində uzun müddət inkişaf etdirməkdir. Bu 2 illik və ya 4 illik layihə deyil, 25 illik bir layihədir. Əgər Astana modelinə diqqət etsəniz, görərsiniz ki, onlar yuxarıdan başladılar, lakin aşağı doğru irəlilədilər. Biz isə aşağıdan başlamağı təklif edirik. Bunun səmərəli yolu asta-asta irəliləmək və infrastrukturu Rusiya və Qazaxıstandan fərqli şəkildə qurmaqdır. İyun ayında Avropa oyunları Bakıda başlayacaq və yerli tamaşaçılar özündə gözəl oyun nümayiş etdirmək üçün azərbaycanlı velosipedçilər tez bir zamanda tam hazır olmalıdırlar.